بسم الله الحمد لله والصلاة والسلام الأتمان الأكملان على خير خلق الله وعلى آله وصحبه ومن والاه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا. أسأل الله العظيم رب العرش الكريم الإخلاص والقبول فيما نصنع نفعل ونقول Əmin və bəd. Və beləliklə, yenə də Əbu Malik kitabında bab vacibatü salah, namazda vacib olan fəsildəyik. Və Əbu Malik namazda xatırladın, vacib olan fəsildə nəyə sayır? İstiftah duasını vacib olan babda qeyd edir. Çünki Əbu Malikin görüşünə görə istiftah duası vacib idi deyə Əbdüləzim Bədəvin kitabından fərqli olaraq istiftah duasını namazın vacib olan fəslin içində qeyd edilir. Çünki Əbu Malik bunu görür. Baxma ki, cəmahir uləmə deyir ki, istiftah duası nədir? Müstəhəbdir. Və həmçinin nə görür? İstiazə. Əuzü billahi səmi'il əlimi minəş şeytan rəcim. Və bunun kimi istiazaları vacib görür. Buna görə vacibət babında qeyd edilir. Və üçüncü vacib gördüyü şeylərdən də biri cümhurun tam ziddi olaraq Ət-təminu bə'dəl fətihə. Fatihədən sonra əmin deməyi də çox qəribədir ki, Əbu Malik vacib görür. Halbuki cümhur uləma, Əbi Hanifə, Malik və Şafi və Əhməd və Cəmahir və Əksərun deyirlər ki, bu müstəhəbdir, əmin. Əbu Malik deyir ki, xeyr, vacibdir. Ya Əbu Malik, sənin dəlil nədir? Liqavlihi aleyhi s-salatu və s-salam İzə əmmənəl imamu fəəmminu. Allah Resulü sallallahu aleyhi və səlləmin əmr formasında etdiyi əmri İmam əmin dediği zaman siz de əmin deyin. Fə innəhu mən vəfəqə təminəhu təminəl mələikətə qufirə ləhu mə təqaddəmə min zəmbih. Çünki kimin əmini, mələklərin əmini ilə muvafiq olarsa, üst-üstə düşərsə, onun keçmiş günahları bağışlanar, keçmiş günahları bağışlanar. Axracəhül Buxari və Müslim hədis səhihdir Əbi Hüreyrənin hədisindən. وقد جعل الجمهور هذا الامر على استحباب ما معلوم olduğu kimi cumhur bu məsələni istihbab babında qeyd edir. Yəni müstəhəbdir, sünnətdir cumhura görə. Əbu Malik isə deyir ki, mənə yalnız vacib olması görünür məsələdən. Çünki əmr burada əmr formasında gəlib. وقال ابن حزم يجب على المأموم وأما المنفرد والإمام فيندب لهما. İbn Hazm rahimehullahü teala məmum üçün vacib görür. Yəni imamın arxasında Fatihəni eşidib imama uyan insan üçün əmin demək vacib görür İbn Hazm. Namazı tək qılan isə və yaxud imam özü isə əmin deməsi müstəhəbdir İbn Hazmə görə. Ya İbn Hazm sən burdan bunu hardan istinbat elədin? Deyir, hədisin zahir bunu göstərir. Çünki hədisdə fikir verin. İzə əmmənəl imamu fəəmminu. Elə ki imam amin dedi. Burada əmr sanki məmumlara gəlir. Siz əmin deyin. Aydındır? Sanki imamın əmini müstəhəb. Aydındır? Sizin isə əmin deməyiniz sanki vacib olur. Bunun misalı əssəlamu aleykum demək müstəhəb. Və aleykum səlam və rəhmətullah demək, cavab vermək vacib olan kimi buna bir bənzədir İbn Hazm bu məsələni. Aydındır. Və deyir ki, tək namaz qılan isə və yaxud da ki, imam isə üçün bu müstəhəbdir. Vacib yalnız, yəni məmum üçündür, uyan üçündür. Və qəd səbətə ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə kəni idən təhə min qiraatil fətihəti qal əmin. Yəcəhər bihə və yəmuddu bihə savtəhu. Allah Resulü sallallahu aleyhi və səlləmdən sabit bir yolla bizə gəlib çatmışdır ki, o Fatihə surəsini oxuyub qutarandan sonra əmin deyərdi və əmin ilə səsini qaldırardı. Yəni, bəzi məzhəblərdir kimi əmin deməzdi. Məhz əmin səsini qaldırardı və yəmuddu bihə savtəhu və səsini qaldırarkən əmin sözünü uzadaraqdan deyərdi. Axracəhül Buxari fi cüz-ül qiraa. İmam Buxarinin səhih kitabında yox, cüz-ül qiraa kitabında gəlib. Fikir verin, niyə görə mən qeyd edirəm? Axracəhül Buxari fi cüz-ül qiraa. Çünki İmam Buxari, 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 səhih Buxari, Axracəhül Buxari deyəndə biz nəzərdə tuturuq İmam Buxarinin səhih əl-cəmi'ül Buxari.
Aydındır. Oradakı yalnız səhihlərdir. Ancaq cəmi səhihdən qıraqda olan İmam Buxarinin başqa əsərləri var. Cüz-ül qiraa, məsələn, ədəb-ül mufrad və başqa kitabları var. İmam Buxari o kitablarda hədislərin hamısının səhih olmasına əsla şərt qoymayıb. Və orada zəif hədislər gətirir və onları bəyan eləyir və onlardan faydalar çıxardır. Aydındır. Məsəl üçün, əhkam hədisləri cəm edən bir kitab kimi. Buna görə burada qeyd edir ki, Əxrəcəhül Buxariyyü fi cüz-il qira. Yəni, bu hədis cüz-il qira kitabında İmam Buxarinin başqa bir əsəri olan cüz-il qira kitabında gəldiyinə görə artıq burada bu hədisin səhih olub-olmamasını aşkar etmək və araşdırmağa lüzum olur. İmam Əlbəndir ki, hədis səhihdir. Aydındır məsələ. Hədis səhihdir. İmam Abu Malik sonra öz görüşünü gətirir. Fəs-sahihu ənnə təmin vacib aləl-imami vəl-məmumi vəl-münfəridi mutlaqan. Abu Malik isə deyir ki, səhi odur ki, mənim görüşmə görə əmin demək hər üç sinif insana vacibdir. İmama uyana da, imama da namazı tək qılan, istər nafilə, istər farz qılan insana mütləq olaraq əmin demək vacibdir. Və o, səsli namazlarda cəhri olur, yəni səs ilə olur, əmin. Və səssiz namazlarda da səssiz olur, əmin. Aydındır. Yaxşı, bu məsələ biz dedik ki, Abu Malik, onun da bu məsələdə sələfi var, yəni ona dəstək olan bundan qabaq imamlar var. Ancaq doğrusunu Allah bilir, səhih hansıdır. Çünki cəmahir uləma deyir ki, bu məsələ istihbab babındadır. Allah xüsus, bir Hənifə, Məlik, Şafi, Əhməd məzhəb alimləri hamısı. Çünki biz sual versək Abu Malikə, Abu Malik, əgər desək ki, əmin vacibdirsə, onda elə çıxır ki, əmini xata ikən buraxan, tərk edən namazda və yaxud unutan insan səhv səcdəsi qılmalıdır. Çünki bu qaydanı götürsək, namazda tərk olunan, xata ilə, səhv ilə tərk olunan vaciblərə görə səhv səcdəsi var. Bunu da səndən qabaq heç kim deməyib. Bu birinci məsələ. İkinci, Əbu Malik, əgər desək ki, təmin, əmin vacibdirsə, onda elə çıxır ki, kim onu qəsdən buraxırsa, elmi olaraqdan, bilərəkdən, onda namazı batil olur. Bir dənə amin deməyinə görə. Bunu da heç kim deməyib. Vallahu ə'ləm, doğrusunu Allah bilir. Alə kulli hal, bu da bir iştihadıydı Abu Malikin. Onun görüşüydü. Vaffaqahullah. Əmin. Sonra gəlir 4-5-6-cı fəsil Abu Malikin namazın vacibləri fəslində təkbiratul intiqal. Namazda ikən bir rukundan digər rukuna keçmək üçün olan təkbiratlar, həmçinin semiallahu limən həmidəh və qavluhu Rabbənə ləkəl həmd babı. Dəlil, li qavlihi sallallahu aleyhi və səlləmə, və izə kəbbərə fəkəbbiru, və izə qalə semiallahu limən həmidəh, fəqulu Allahümmə Rabbənə ləkəl həmd. Əxrəcəhül Buxariyyü və Müslim, hədis səhihdir. Allah Rəsulü sallallahu aleyhi ve sellem məmumlara belə əmr edir. Hələ ki imam təkbir etdi, təkbir edin. Hələ ki imam dedi, semi Allahu limən həmidə, siz də onun arxasında Allahummə Rabbənə ləkəl həmd. Fikir verin, burada bir ziyadə var. Allahummə Rabbənə ləkəl həmd. Ancaq bunun bir çox yəni sifətlərdə bu təsbih gəlib. Bu haqda da inşallah dərsin axırında gələcək məsələyə. والمواظبة النبي صلى الله عليه وسلم ففيه حديث أبي هريرة قال كان رسول الله صلى الله عليه وسلم إذا قام إلى الصلاة يكبر حين يقوم ثم يكبر حين يرفع يركع ثم يقول سمع الله لمن حمده حين يرفع صلبه من ركوع ثم يقول وهو قائم إلى آخر الحديث sonra Allah Resulü صلى الله عليه وسلم namazı təlim olan meşhur hadisi gelir Ebu Hureyre'nin hadisi Allah Resulü sallallahu aleyhi ve sellem qiyam halına durduğu zaman təkbir edər, Allahu Akbar deyər qiyam halına durduğu anda. Və sonra, qiyamdan sonra təkbir edər və rukiyə gedər. Thümmə yükəbbiru xinə yərkə' deyir, sonra təkbir edərdi, rukiyə getmə əsnasında, ruku anında, rukiyə gedərkən. Fikir verin, thümmə yükəbbiru xinə yərkə' xinə, yəni bu əsnada təkbir edərdi. Semi Allahu limən həmidə xinə yərfəu salbəhu. Və deyir ki, semi Allahu limən həmidə deyərdi başını qaldıran anda, başını qaldırarkən bu əsnada, fikir verin, minə rüku'u.
ثم يقول وهو قائم. Və sonra tam düz durandan sonra düz halda, qiyam halında deyərdi: "Rabbənə lekel hamd." Burada fikir verin, Allahumma gəlmədi. "Rabbənə lekel hamd." Və vav hərfi də gəlmədi. Demədi "Rabbənə və lekel hamd." Bu da digər rivayətdir. Bu rivayətdə İmam Buxarinin və Müslimin yəndə rivayətidir. Bu rivayət də səhihdir. Sümmə yükəbrü hinə yərfə rəəsəhu. Sonra təkbir edərdi o zaman ki səcdəyə qapanardı və sonra neyinərdi? Sonra səcdən başını qaldıran əsnasında Allahu Akbar neyinərdi? Təkbir edərdi və hədisin axırına kimi. Və qad qalə sallallahu aleyhi və səlləmə sallu kəmə rəaytumuni usalliyi. Və bundan öncə Allah Rəsulü sallallahu aleyhi və səlləm artıq bizə təkidlə qeyd edib demişdir ki, məni necə namaz qılan görürsünüzsə, elə bir şəkildə də namaz qılın. Axrəcəhul Buxari, sahih. Həmçin məşhur Rafi ibn Rafi'in hədisində Əl-Musih salatəhu namazını doğru qılmayanın hədisində İnnəhu lə tətimus salatı li əhədi minəl-nəsi hattə yətəvəzza. Həqiqətən insanların heç birinin namazı doğru sayılmaz, dəst namaz almadan namaza girərsə. Yətəvəzza fəyəzəu əl-vəzu məvadiəhu thumma yukəbbiru və yəhmədullah əzə və cəl ilə axir hədis. Və sonra da hədisin axırına kimi keçən dərslərdə dinlədik. Namazın necə qılması haqqında gəlir. Və əşşahid thumma yəqul səmiəllahu limən həmidə. Rukudan qalxarkən deyər səmiəllahu limən həmidə. Hinə yəstəvi qaimən. Nə zaman? O zaman ki, ayaq üzərə qalxar. Thumma yəqul Allahu Akbar. Və sonra deyər Allahu Akbar. Thumma yəscud həttə tətmə'innə mafasiləhu. Və sonra səcdə eləyər və ta fəqərələri, bütün oynaqları yerinə düşən bir şəkildə, mutmain olan bir şəkildə səcdələ olduğu anına qalar. Thumma yəqul. Və sonra deyər Allahu Akbar. Fikir verin, bu hədislə yuxarıdakı hədis arasında böyük bir fərq var. Fərq nədən ibarətdir? Birinci hədisdə hinə kəlməsi gəlir, ikinci hədisdə thummə yükəbbiru mənası gəlir. Onda elə çıxır ki, yuxarıdakı hədis rukuya getdiyi əsnasında Allahu Akbar, rukudan qalxdığı əsnada səmiə Allahu limən həmidə, səcdəyə getdiyi anda, yəni o əsnada, səcdə yəni halına qapandığı halda Allahu Akbar. Səcdədən qalxdığı anda, aydındır. Burada isə anda demir. Təkbir edərdi və səcdəyə gedərdi. Aydındır. Fikir verin ki, də müxtəlif hədisdir. Aydındır. Və deyir ki, təkbir edərdi və səcdədən qalxardı. Aydındır. Bu hədis isə səhihdir, elhamdülillah. Əbu Davud və Nəsəy və Tirmizi və İbn Macə. Bu səbəblə ulema bu məsələdə bir neçə görüşə ayrılır. Onlar arasında deyənlər var ki, nədir? Təkbir bir rukundan, bir ərkandan digər ərkana keçdiyi anda təkbirlər olmalıdır. Yəni Allahu Akbar, aydındır? Səmiə Allahu limən həmidə, yəni o anda, o əsnada olmalıdır. Digər ulema da deyir ki, xeyr, təkbir edirsən və rukuya qapanırsan. Allahu Akbar və sonra rukuya gedirsən. Sonra deyirsən Səmiə Allahu limən həmidə, əvvəlcə qalxırsan, sonra və gəlib durursan. Hansı düzdür, hansı xatadır? Bu ulema arasında olan ictihaddır. Vallahi aləm ikisinin arasını cəm eləmək daha xeyirlidir. Nə deyirik? Deyirik ki, belə eləmirsən. Allahu Akbar. Bu ziyadə bidatdır. Bunun əsnası yoxdur. Səmiəllahu limən həmidə. Bax, bu ehtiyacsız olan şeydir. Və səcdəyə qapanda Allahu Akbar. Bax, bu ziyadə artıq ziyadədir. Hədisin arasını cəm eləmək, aydındır, hinə, yəni insan səcdəyə qapanmaq niyyəti olduğu zaman nəyinir? Səcdəyə gedər əsnasında Allahu Akbar. Elə eləyir ki, ikisinin arasına düşsün. Nə tam qiyam halında olsun, nə tam səcdəyə tam qapanandan sonra, başını səcdəyə qoyandan sonra da Allahu Akbar orada səcdə edilməsin. Çünki bu təkbirlər, ki verir, intiqal təkbirləri adlanır, intiqal təkbirləri. Yəni, bir rukundan digər rukuna keçmək. Bir rukundan digər rukuna keçmək təkbirləri adlanır. Həmçin, səmi Allahu limən həmidə, bu da intiqal adlanır. Rabbənə ələkəl həmsə intiqal deyil. Artıq nədir? Qiyam halında, düz doğru durduğun halında olur. Və ikisinin arasını belə cəm eləyəndə, doğrusu Allah bilir, yəni bu şəkildə arasını cəm eləmək olar.
Sonra Əbu Malik deyir ki, bu üç məsələnin üçü də bir namaz qılan insan üçün namazda vacib olan, tələb olan şeylərdəndir. İstər məmum olsun, istər münfərid olsun, istər də ki, imam olsun. Və bu, Hənbəllərin və Hənbəllərin məzhəbidir. Cümhura görəsə, bunlar sünnətdir. Bu haqda təfsilatla gələcək. Qad səhə anin nəbi sallallahu aleyhi və səlləmə fi təmhidi bə'di qavrihi səmiyə Allah limən həmidə arba asiyyax. Allah Rasulü sallallahu aleyhi və səlləmdən rukudan qalxdığı zaman və düz durduğu zaman gələn bir neçə növ təsbihlər var. Birinci, Rabbənə və ləkəl həmd vav ilə. İmam Buxari Müslimin hədisi. Fikir verin, birinci nədir? Rabbənə və ləkəl həmd vavla. İkinci rivayət, Allahümmə Rabbənə və ləkəl həmd. Ziyadə Allahümmə və ləkəl həmd vav ziyadəsi. Bu hədis də yenə də İmam Buxarinin və Tirmizinin və Nəsəv Davudun hədisidir. Bu da səhihdir. Üçüncü siğə, yəni növ, Rabbənə ləkəl həmd. Vafsız və Allahümmə ziyadəsiz. Bu rivayət də İmam Buxarinin və Müslimindir, yenə də səhihdir. Və dördüncü siğə, yəni dördüncü üslub, növ, Allahümmə Rabbənə ləkəl həmd. Vafsız. Bu rivayət də səhihdir. Yenə də Buxar, yenə də Müslimin rivayətidir. Hansı birisindən eləsiz, caizdir. İmam hansı birisinə eləsə, caizdir, aydındır. Məmum hansı birisini desə, caizdir. Heç kim heç bir tərəfə rəddiyə və yəni ziddiyyat etirazı edə bilməz ixtiyar yoxdur. Diqqətlə təkrarlayıram. Rabbənə və ləkəl həmd. Allahümmə Rabbənə və ləkəl həmd. Rabbənə ləkəl həmd. Allahümmə Rabbənə ləkəl həmd. Aydındır. التسبيح في الركوع والسجود. Və 7-ci namazda vacib olan şeylərdən də biri səcdədə və rükuda ikən olan təsbihatlar. Subhan rabbiyal azim rükuda, subhan rabbiyal a'la səcdədə. Bunlar vacibdir. Əhməd ibn Hanbəlin məzhəbinə görə və İshaq və Davud və İbn Həzmin məzhəbinə görə bunlar vacibdir. Cümhura görə isə bunlar müstəhəbdir. Yəni, bayaqki məsələ, müstəhəbdir, yəni onlar deyirlər ki, ruku, rukundur, aydındır. O söz miqdarında durmaq vacibdir, sözün özü isə sünnətdir cümhura görə. Və xatadır bu, doğrusunu Allah bilir. Səhi odur ki, Əhməd ibn Hənbəlin və İshaq və Davud ibn Həzmin görüşüdür ki, Subhan Rabbiyəl Azim ən azı bir dəfə demək vacibdir. Subhan Rabbiyəl A'la ən azı bir dəfə demək vacibdir. Çünki, misal üçün, Cümhura görə, Əbi Hənifə, Məlik və Şafiə görə, nədir? Səcdə getmək rukundur. Səcdədə Subhan Rabbiyəl A'la demək miqdarında vacibdir. Demən özü isə onlarda nədir? Sünnətdir. Çatıra bildim fikrimi? Yəni, demək miqdarında səcdə qalmaq ən azı bir dəfə Subhanə Rabbiyəl A'la demək miqdarında qalmaq səcdədə onlarda vacibdir. Sözün özü isə sünnətdir. Tərcihə nə eləyirik? Tərcihə eləyirik Əhməd ibn Hənbəlin məzhəbini bu məsələdə və İshaq və Davud ibn Həzm Subhanə Rabbiyəl A'la bir dəfə demək miqdarında vacibdir. Nəinki miqdarda durmaq. Onu demək özü də vacibdir, kəlməni demək. Həmçinin Subhanə Rabbiyəl Azim ən azı bir dəfə demək də vacibdir. Nəinki o miqdarda durmaq. Bu da həmin yuxarıdakı olan məsələ. Dəlilləri, bunu vacib edənlərin, Uqba ibn Amirin hədisi, o zaman ki, bu ayət nazil oldu, Fəsəbbih bismi rabbikəl azim, Allah Rəsulü sallallahu aleyhi ve sellem belə əmr etdi, İcəalühə fi ruku'ikum, bunu rukunuzda istifadə edin. Yəni, ruku etdiyiniz zaman bunu deyin. Yəni, Subhan Rabbiyəl azim. Ayətin cavabı olaraq, Subhan Rabbil Azim. Ayət necə idi? Fəsəbbih bismi Rabbikil Azim. Rəbbini təsbih et. Əzim olan Rəbbini təsbih et. Cavab da, Subhan Rabbil Azim. Ləmmə nəzələt, səbbih ismi Rabbikil A'la. O zaman ki, nazir oldu. Səbbih ismi Rabbikil A'la. Allah Rəsulü sallallahu aleyhi ve sellem dedi ki, İcəalühə fi sucudikum. Bunu isə səcdənizdə istifadə edin. Yəni, ə'lə, yücə olan, yüksəkdə olan Rəbbinizi təsbih edin. Cavab da olmuşdu, Subhanə Rabbiyəl ə'lə. Ayətin cavabı olaraq aydındır. Bu hədisin isnadı leyin. Yəni, isnadına ittirab var. Zəiflik var. Aydındır.
أبو داود وابن ماجة وأحمد روايت علي بنو حدثة. Bu hədis əgər səhihdirsə, kim onu səhih görürsə, avtomatik bir şəkildə Subhan Rabbil A'la və Subhan Rabbil Azim lafzlarını demək vacib olur, əgər hədis səhihdirsə. Çünki hədis kimə görəsə səhih, kimə görəsə zəifdir. Çünki isnadında leyin var. Niyə görə? Çünki burada iki dənə əmr üstə düşür. Allah Subhanahu Taala'nın, sonra da onun elçisinin əmri. Çünki Allah Taala deyir nədir? Fəsəbbih bismi rabbikəl azim. Allah təala əmr edir, ayət nazil oldu. Və peyğəmbəri də deyir ki, bunu rukuda edin. Beləliklə Allahın əmri və sonra Rasulun əmri gəlir. Və Allah təala demişdi, səbbih ismə rabbikəl a'la. Allah təala əmri. Sonra da onun elçisi demişdi ki, bunu da səcdədə edin. Yəni iki əmr dalbadal gəlmişdi. Allahın əmri və onun Rasulun əmri ardınca. Bu səbəblə nədir? Bu lafzı səcdədə ən azı bir dəfə demək vacib olur. وورده في من فعل النبي صلى الله عليه وسلم. Həmçinin bu Allah Rəsulü sallallahu əleyhi və səlləmin daimə namazlarını qılma heyəti haqqında da bu haqqda bizə xəbər çatmışdı. Qultu kim yəni Əbu Malik deyir ki, el hadisu fi sanadihi layn illa annahu muwafiqun li ati ba'da fa yata'akkadu ila akhirih. Əbu Malik deyir ki, bəli, hədisin isnadı layndir. İttirabbar hədisin isnadında zəiflik var. Ancaq bu hədisi isbat edən bir çox başqa hədislər var. Misal üçün, İbn Abbasın Allah Rəsulü sallallahu aleyhi ve selləmdən etdiyi hekayəti qala ələ və inni nəheytu ən əqra'l Qur'an raki'an əv səcidən fəəmmə rüku' fəəzzimu fihi Rabb. Allah Rəsulü sallallahu aleyhi ve selləm belə buyurur. Bəli, mən rükuda ikən səcdədə ikən Qur'an oxumanızı qadağan edirəm. Rukiyə gələndə isə Rəbbinizi təazim edin. Yəni, Subhan Rabbiyəl Azim. Səcdədə ikən, olanda ikən Rəbbinizi burada deyir ki, وَأَمَّا السُّجُود فَاجْتَهِدُوا فِي الدُّعَى. Amma səcdədə ikən dua eləməkdə qeyrət göstərin, duanı çoxaldın. فَقَمِنُنْ أَنْ يُسْتَجَابِ لَكُمْ. Çünki umulur ki, Allah Teala sizin dualarınızı qəbul edər, icabət edər. Bu hədis İmam Müslim hədisidir, hədis səhihdir. Bu Abu Davud. Və nədir? Uqba ibn Amirin hədisini isbat edir avtomatik. Çünki burada da rukuda nə deyilməsi haqqında eyni ilə gəldi. İkinci isbat edən hədislərdən Hüzeyfə ibn Yəmən hədisi Sallaytu ma'an nabiyyi sallallahu aleyhi ve sellem fe kan yaqulu fi ruku'ihi subhan rabbil azim. Hüzeyfə deyir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmlə bərabər namaz qılanda rükuda ikən bunu dedi. Subhana rabbiyal azim. Və səcdədə ikən Subhana rabbiyal a'la demişdi. Bu hədisdə Axrəcü Tirmizi və Əbu Davud və Nəsai və İbn Macə və o başqalarına görə səhihdir. Başqalarına görə səhihdir. Yenə də bu Malik xatırladır ki, وذهب الجمهور الى ان تسبيح في الركوع والسجود سنه. جمهور علماء يعني مذهب alimleri تسبيحات سبحان ربي العظيم سبحان ربي الاعلى secde ve rukuda sünnet görürler. Yani sanki deyir ki onu getirsen efsaldır. Yaxşı, cumhurun bu qənaətə gəlmə səbəbi məşhur Əbu Hüreyrənin Əl-Musi salatı hədisi olmuşdur. Çünki Əl-Musi salatı hədisində Allah Rəsulü sallallahu aleyhi ve sellem rukunun içindəki duanı zikr eləməmişdi. Cümhurun da bu qənaətə gəlmə səbəbi məsələ olub. Aydındır. Fikir verin, namazı doğru qılmayanın hədisi, məşhur hədis. Orada namazın bütün rükunları gəlir. Namazı necə qılma heyəti tamamilə hekayət olunur bizə. Subhan Rabbiyəl Azim duası, Subhan Rabbiyəl A'la duası o hədisin içində gəlmir deyə cümhur oradan istinbat etmişdir ki, nədir? Bu, müstəhabdır. Biz də dedik ki, bütün hədisləri cəm eləsək, görürük ki, xeyr, bu əmr forması sabittir. Əmr forması sabittir. Uqba ibn-i Amirin hədisi səhihdirsə, avtomatik vacib olur. Səhih deyilsə də, onun sihhəti ispat eləyən 3 dənə hədis qeyd elədik. Avtomatik olaraq, Subhan Rabbiyəl Azim və Subhan Rabbiyəl A'lə ən azı bir dəfə demək vacib olur. Çünki o hədisi Uqba ibn-i Amirin hədisini ispat edən bir çox hədislər var. Sonra Əbu Malik vacib olan 8-ci, 9-cu bəndlərə keçir. Ət-təşəhhütül əvsat vəl-cürus fihi. 8 nədir? Namazın ortasında olan təşəhhüd duası,
vacibdir bunun özü. Vel culus fihi və oturmağın özü də vacibdir. Aydındır? Dəlil el-musi salatahu hədisi. Namazı doğru qılmayanın hədisi. Rafi'in hədisi məlumdur. Fə idə cələstə fi vasatı salə fətməyinə vəftəriş. Hələ ki, namazın ortasında oturanda iftiraş et və rahat otur və sol ayağın üzərinə otur, sonra təşəhhüd et əmr formasıdır. Və Allah Rasulü sallallahu aleyhi ve sellem bu üç şey hamısını ona əmr formasında əmr etmişdir. Bu hədisdə bilirsiniz ki, Axrac Əbu Davud və Beyhəqi irvada da gəlib həsəndir, mötəbər hədislərdən sayılır. Və məlumdur ki, axırıncı təşəhhüd rukundur, ortadakı təşəhhüd isə rukun deyil, vacibdir, bir dərəcə aşağıdadır. Ortadakı təşəhhüdü, yəni duanın özünü oxumaq, oturmaqdan da əlavə, duanın özünü oxumaq kimə görə vacibdir? Əhməd ibn Həmbəl və İshaq və Leyth və Əbu Thəvr və Davud və İbn Həzmə görə vacibdir. Baxma ki, cümhura görə yenə də o duanın özü nədir? Vacib hökmdə deyil, sünnət hökmdədir. Səhih hansıdır? Deyirik ki, ən əhvat, ən ehtiyatlı odur ki, təşəhhüd duası vacibdir. Çünki edən itirmir. Fərz edək ki, qiyamət günü məlum olar ki, o sünnət idi. Ancaq xeyir qazanmışsan. Yaxşı, məlum olsa ki, o vacib idi. Yəni, ziyadə olan insan o şey ki, sabitdir. Ən azı sünnət hökmdədir. O insan, onsuz da o, əməl etmişdir. Və ona görə fiqhdə bir məsələ ittirab olanda ən əhvat görüşü seçmək lazımdır. Yəni, ən ehtiyatlı görüşü seçmək lazımdır. Madəm məsələdə vaciblə sünnət arasında ixtilaf var, aydındır. Ona görə ən əhvat odur ki, Ət-təhiyyətü lilləhi və s-salavatu və t-tayyibətü duası duanın özü də vacibdir. Aydındır. Sonra gəlir, Əl-israru bit-təşəhhüd. Əcmə'u ləmə'u alə israri bit-təşəhhüdi və kərahətəl-cəhr bihimə. Uləma təşəhhüd duasını sirr ikən oxumağı, yəni səssiz oxumağı icma ediblər. Yəni, ət-təhiyyətü lilləhi və s-salavatü t-tayyibət. Sakitcə oxumağı icma ediblər. Və onu səslə möhkəm oxumaq məhruhdur. İcazı verilmir. Niyə görə? Çünki bu, Allah Rasulü sallallahu aleyhi ve sellemdən bizə çatan məhz bu şəkildədir. Və Allah Rasulü sallallahu aleyhi ve sellem onu daima sakit oxumuşdu namazda. Və bu, bizim dövrümüzə kimi mutavatir bir şəkildə çatmışdır. Və bundan sonra Abu Malik, elhamdülillah, sünəni salah babına başlayır. Namazda olan sünnətlər və bu dərs gələn dərsə qalsın. Allah subhanətələ eşdi və faydalarını etsin. Və sallallahu aleyhi